məclisimizin bu gözəl anında, bu gözəl çağında sözü verək. 44 günə qazanılan qələbədə pay sahibi olan bizim burada qazi qardaşlarımız var. Mən hər birini öpürəm, bağırma basıram. Allah sizləri qorusun. Allah sizlərə can sağlığı versin. Və yaxşı ki, nə yaxşı ki, sizin kimi oğlanlar var. Eşq olsun deyirəm sizlərə. Qardaş Allah can sağlığı versin. Nə deyək? Həyatın ən gözəl günlərini arzu edirəm sizə. Var olun, buyurun. Əvvəla axşamınız xeyir olsun. Hər birinizi salamlayırıq. Bütün məclis əhlini, bütün bu məclisdə gələn şəhid ailələrini, şəhid atalarımızı, şəhid analarımızı, hər birinizi salamlayırıq və sizə gözəl kollektiv, sizə də salamlayırıq. Allah sizə ömür versin. Sağ olun, Allah razı olsun hər birinizdən. Biz bu xeyir işi təbrik edirik. Elmar qardaş, Elnur qardaş, günə gün olsun evlatlarımızın toyuna yığışaq, nəvə toyuna yığışaq, nəticə toyuna yığışaq. Bu gözəl qapınıza hər zaman xeyir işlərə gələk. Sən bizim dəyərli qardaşımızsan, sən bizim əzizimizsən, hər zaman diqqətin, qayğın, nəzərin bizim üzərimizdə olur. Biz də bugünkü bu gündə özümüzə bir qardaş borcu, bir dost borcu, bir el oğlu borcu bildik. Bu gündə sənin məclisində iştirak elədik. Qardaşlarımızla sağ-salamat gəlsinlər. İnşallah o sevincə də gələk yığışaq. Səni bu o sevincdə də təbrik edirəm. Allah bir daha səni və sənin qardaşını hər zaman xoşbəxt eləsin. Sağ olun. Öncə bütün şəhid ailələrin, şəhid ataların əlindən, şəhid anaların əlindən öpürəm. Elmar qardaş, bugünkü günü, bu xoş günündə biz də başına yığdığın üçün çox sağ olun, minnətdaram. Balalarımız sağ-salamat vətənin keşində layiqincə dursun gəlsin. İnşallah bu qapıda həmişə toy qismət eləsin, şan qismət eləsin. Və biz qardaşların da daima borcludur sən yanında olmaq. Mənə bütün məclis iştirakçılarını salamlayıram. İnşallah Elmar qardaş evlatlarını sağ-salamat hər bir xidmətə başa vurub evinə dönərlər. Sənin kimi vətəninə, millətinə, dövlətin layiqli övlad olarlar. Onlar da öz növbəsində vətənin, millət üçün dəyərli övladlar yetişdirərlər. Var ol, Allah köməyinizdə olsun inşallah. Çox sağ olun. Mən sizin hər birinizə təşəkkür edirəm ki, bu günlər burada mənim yanımdasınız. Biz yine bir yerdəyik. Sizlər o qədər böyük əziyyət çəkmiş insanlarsınız ki, həm də mən bir xoşbəxtçilik deyərdim ki, bu 44 günlük vətən müharibəsi hər oğlana da qismət olmadı ki, onun şahidi olsun. Sizlər hərəniz hər bir oğlana, biriniz ayağınızı, biriniz əlinizi, biriniz bədəninizin hansısa bir hissəsini itirsəniz də, amma yəni həqiqətən bir qürur verici bir andır ki, o 44 günlük müharibədə iştirak etmək. Gələcəkdə evlatlarınızı, nəvələrinizə ona aşırıyacaqsınız ki, bizim də o 44 gün qalibiyyətdə bir əziyyətimiz var. Allah sizi var eləsin, Allah sizə can sağlığı versin. Mənim Bəhman da unutmayaq, Bəhman da xeyir dua verin. Baş tacımızsınız, qürurumuzsuz. Təbii ki, bizim Bəhman qardaşımız var Tozda. İki gözlərindən əlim olan qardaşımızdır. Hal-hazırda hospitaldadır, vəziyyəti yaxşı deyil. Mən çox istəyərdim ki, Bəhman bizi ilə bir yerdə olsun. Mən inanıram ki, Bəhman burada olsa, həqiqətən də bizi ilə bir yerdə olardı. Onun bu gözlərindən əlil olmağına baxmayaraq, o iki gözü görmədən belə şəhid məclisində, şəhid tədbirlərində iştirak edirdi. Hansı ki, gözləri bu işıqlı dünyanı görən insanların çoxsu gedib günlərini başqa yerlərdə sərf edirdilər. Amma Bəhman iki gözü görməyə şəhid məclislərində iştirak edirdi. Allah Bəhman qardaşımıza şəfa versin. Allah da onu bir də bizim aramıza qaytarsın və heç bir zaman bizim aramızdan əksik eləməsin. Var olun qardaş, nə yaxşı varsınız, nə yaxşı mənim qardaşımsınız, nə yaxşı ki sizi tanıdım mən. Allah sizləri var eləsin. Elmar qardaş, təbrik edirəm. Başda şəhid ailələri olmaqla bütün tədbir işlərini salamlayıram.
Elmar kardeş gözün aydın olsun. Allah'tan lazım budur ki o kapıya, bu elə, bu buya her zaman xeyir günlərə, toylara, şikanlara gəlir. Bir daha təbrik edirəm. Aziz ve hürmetli Elmar müəllim, Azərbaycanımızın, xalqımızın, vətənimizin qeyrətli oğlu Azərbaycanımızın 21-ci əsr tarixinə əsr vətənpərvərlik nümunəsi olaraq, vətənpərvərlik nümunəsi formalaşdırarak daxil olmuş bizim əziz dostumuz, qardaşımız Elmar müəllim. Sizə göz aydınlıq veririk. Allah bunlarımızı saxlasın. Həqiqətən siz özünüz hazır qeyd elədiyiniz kimi Azərbaycanımızın 21-ci əsr tarixinə əsr vətənpərvərlik məktəbi formalaşdıraraq Tovuz rayonundan başlayaraq Azərbaycan Respublikasında Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı Cənab İlham Əliyevin siyasətinə, tapşırıq göstərişlərinə öz əməli işinizlə dəstəyinizi ifadə edərək həmişə şəhid ailələrinin, qazilərimizin yanındasınız. Onların Azərbaycan xalqı qarşısında, Azərbaycan dövləti, dünya Azərbaycanlıları qarşısında, Türk dünyası qarşısında, tərəqqipərvər bəşəriyyət qarşısında xidmətlərini daim yaşatmaq üçün Tovuz rayonunda Turan şəhid ailələri birliyi yaratmışsınız və onların təcrübəsindən Azərbaycanın digər ərazilərində, digər regionlarında yüksək səviyyədə istifadə olunur. Xüsusi olaraq qeyd etmək lazımdır ki, siz özünüz əsl vətənpərvərlik nümunəsi olduğunuzda görə də sizin evlatlarınızda bu əyani şəkildə özünü bürüzə verir. Yəni, Azərbaycan ordusu sıralarında, Azərbaycanın ən qüdrətli ordusunda, dünyanın ən yüksək səviyyəli ordusunda və Azərbaycan Respublikasının komandanlıq etdiyi, rəhbərlik etdiyi orduda xidmət eləmək və xidməti vəzifələrini, Azərbaycan xalqı qarşısında xidmətlərini, konstitusiyon vəzifələrini yetirmək hər bir şəxsə bu dərəcədə nəsib olmur. Sizin yetişdirdiyiniz evlatlarınız, oğullarınız həqiqətən Azərbaycan xalqı qarşısında, Azərbaycan dövləti qarşısında borçlarını şərəflə, vicdanla yerinə yetirmişlər. Və buna görə də sizə dərin təşəkkürümüzü və minnətdarımızı bildiririk ki, həqiqətən siz bir məktəb olaraq, vətənpərvərlik məktəbi olaraq ailənizdə də, cəmiyyətdə də, şəhid ailələrinin birinin formalaşdırılmasında da, onların daha da mükəmmələndirilməsi istiqamətində fəaliyyətinizdə də dövlət və rayonlarında olan dövlət və hakimiyyət orqanlarının həyata keçirə bilmədiyi məsələləri siz öz fəaliyyətinizlə dövlətimizə, dövlətçiliyimizə, xidmətinizlə bir daha təsdiq etmişsiniz. Sizi bir daha təbrik edirik. Sizin can sağlığınızı mən arzulayırıq. Allah dağlarınızı saxlasın. Allah ona uğurlu yol versin. Azərbaycan ordusunda şərəflə, vicdanla, vətənpərvərcəsinə xidmət eləsin. Bu cür qazilərimizin, şəhidlərimizin keçdiyi qəhrəmanlıq yoluna ruhlanaraq Azərbaycan prezidentinin Azərbaycan ordusu qarşısında qurduğu vəzifələrin şərəflə yerinə yetirilməsində daha da fəal iştirak eləsin. Sağ gəlsin, salamat gəlsin. Bir daha sizi təbrik edirik. Sizə can sağlığı, üzrə müraciət edirik. Çox sağ olun. Teşekkür ederim. Aksakol, çok sağ olun. Çok